İbrahim bəy Musabəyev 1880-ci ildə Qutqaşında, indiki Qəbələ şəhərində anadan olmuşdur. İlk təhsilini doğma şəhərində alan Musabəyev 1898-ci ildə Zaqafqaziya Müəllimlər Seminariyasına daxil olur. 1902-ci ildə təhsilini bitirib Şəkidə 3-cü Rus-Tatar Məktəbində müəllimliyə başlayır. 1913-cü ildən ədəbi fəaliyyətə başlayan İbrahim bəy Musabəyev özünün didaktik təlim və tərbiyəyə dair hekayələrini məktəb jurnalında, iri həcmli əsərlərini müxtəlif nəşriyyatlarda kitabça şəklində çap etdirirdi. Onun ədəbi irsi çərçivəsində ideya və məzmunu ilə nəzəri daha çox cəlb edən və bu gündə aktuallığını itirməyən, ilk dəfə 1916-cı ildə kitab şəklində çap olunmuş Neft və Milyonlar Səltənətində povestidir. Bu inqilaba qədər Azərbaycan bədii nəsrində neft sənayesi sahiblərinin və burja əxlaqının, pul hakimiyyətinin ifşasına həsr olunmuş əsərlər içərisində xüsusi yer tutur. Yazıçının Neft və Milyonlar Səltənətində povesti tez bir zamanda ictimaiyyətin nəzərinə cəlb edir. 1916-cı ildə həmin povestin əsasında Panova Patyomkinanın ssenarisi üzrə Filma Fransız kino şirkəti 4 seriyadan ibarət kino film çəkir. Burada Rus kino ustaları ilə yanaşı məşhur Azərbaycan aktyoru Hüseyn Ərəblinski, xanəndə Cabbar Qaryağdıoğlu, Tarzən Qurban Pirimov da iştirak edirlər. İbrahim bəy Musabəyev 14 sentyabr 1942-ci ildə vəfat etmişdir.